Bağışlayan və mehriban Allahın adı ilə. Salam, xoş gördük sizləri, əziz izləyicilərimiz. İslam Azəri Az internet qəzetinin yeni İslam Azəri Az'ın nidası layihəsinin ilk buraxılışı ilə görüşünüzə gəlmişik. İnternet qəzetimizin adını nəzərə alsaq, bu ilk verilişimizi ya İslam'a, ya da Azərbaycana həsr etməliydik. Biz bu mövzuları birləşdirərək, Azərbaycanımıza İslam prizmasından nəzər salmağa çalışmışıq. Məmləkətimizdə İslamın, İslami dəyərlərin, müsəlmanların durumu necədir? İslamın Azərbaycanın həyatına, Azərbaycan cəmiyyətinə təsiri necədir? Gəlin ilk sujetimizi izləyək. Demək olar ki, Azərbaycanın tarixi İslamla yoğrulub. Bunu milli adət-ənənələrimiz də təsdiq edir. Müxtəlif zamanlarda bu torpaqlarda yaşayan insanları İslamdan, Allahdan, Qurandan, Əhl-i Beytdən ayrı salmağa cəhdlər etdi. Amma xalq daim bu cəhdlərə yox deyərək Allahın yaratdıqları üçün seçdiyi son dinə sığınır. Belə fikir yaranmamalıdır ki, bugün Azərbaycanda müsəlman olmaq, İslamın bütün ayinlərini yerinə yetirmək asan və ağırsız bir işdir. Əsla belə deyil. Elə son illər ərzində baş verən hadisələri saf sürüş etmək kifayətdir. 2007-ci ilin mayında namazı çağırış olan azana qadağa qoyulanda bir çoxları, hətta namaz əhli olmayanlar da əsl şok yaşadılar. Çünki müstəqillik havasını təzə-təzə ciyərlərinə çəkən Azəri üçün bu Sovet imperiyasının demaşlarına bənzər qadağa imperiya atmosferini xatırladırdı. Etirazlar edildi, qadağa ləğv edildi. Amma bu heç də problemlərin arxada qalması demək deyildi. Qarşıda hələ daha ciddi və daha sərt sınaqlar gözləyirdi. Hicab, ardından isə məscidlər hədəfə alındı. Azərbaycanın müxtəlif bölgələrində, müxtəlif səhvgili təhsil müəssislərində hicablı xanımlar zaman-zaman represiyalara məruz qaldılar. Əvvəlcə Peyğəmbərimiz Məhəmməd məscidi, ardından isə neft daşlarındakı məscid darmadağın edildi. İslamdan, Allahdan uzaq olanlar bu məscidləri məscid qismində görmədilər. Onlara qanunsuz tikililər damğasını vurdular. Eyni aqibət xanım Fatimə Zəhra adına olan məscidi də gözləyirdi. Amma bu dəfə barbarlıq aktı baş tutmadı. Azərbaycanın inanclı insanları Allah evinin müdafiəsinə qalxdılar. Məsciddə növbəti təcavüz beynəlxalq miqyasda müzakirə obyektinə çevrildi və şər qüvvələr geri çəkilmək məsuliyyətində qaldılar. Xanım Fatimə Zəhra məscidi sökülmədi, amma dağıdılan digər iki məscid onları kim bərpa edəcək? Hər gün müxtəlif təzyiqlərə məruz qalan hicablı xanımları kim müdafiə edəcək? Onlara tapdalanmış hüquqlarını kim qaytaracaq? Bəli, nə qədər acınacaqlı olsa da, bugün müsəlman ölkəsi olan Azərbaycanda müsəlman olmaq çətindir. Müğənni, rəqqas, idmançı, şovmen, barmen ola bilərsən, sənə gözün üstündə qaşın var deyən olmayacaq. Amma İslam dəyərlərinə sığınan biri kimi yaşamaq istəsən, problem ardında çıxacaq. Hərçənd, Azərbaycanın hazırki acınacaqlı durumunda İslami dəyərlərdən istifadə edib xalqı zəbt edilmiş torpaqların azadlığı uğrunda mübarizəyə qaldırmaq daha məqsədə uyğun olardı. Müəmmalı sülh danışıqları ilə milləti yuxuya vermək, başının altına yastıq qoymaq cəhdləri bugün də davam edir. Ancaq artıq məğlub xalq imici Azərləri təngə gətirib. Xalqın məğlubiyyətlə barışdığını, Qarabağdan artıq imtina etdiyini düşünənlər yanılırlar. Çünki bizim hər an torpaqlarımızın azadlığı uğrunda canlarından keçməyə hazır olan qəhrəmanlarımız var. Süjeti izləyirik. Yıl iyunun 18-də Azərbaycan ordusunun gizri Mübariz İbrahimov erməni işğalçıları ilə döyüşdə bir çox düşməni məhv etdikdən sonra şəhidlik zirvəsinə yüksəldi. Bu sanki bir dönüş nöqtəsi oldu. Xalq ayağa qalxdı. Seyid Mübarizin doğulu boya başa çatdığı Biləsuların Əliyabad kəndində minlərlə insan axışdı. Ön cərgədə də Azərbaycanın dindar çevrəsi. Çünki şəhidin, şəhidliyin nə olduğunu Allaha bağlı şəxslərdən savayı daha yaxşı kimsə anlamaz.
Şəhidliyə önəm verən də dindarlar, şəhid olan Seyid Mübariz də dindar. Çünki onu tərbiyə etmiş kişi Ağa Kərim dayı da dindardır. Amma arı da gəldi. İmam Hüseynin başçılıq etdiyi şəhidlik kərvanına Fərd Əhmədovla Əhməd Abdullayev də qoşuldular. Və yenə də xalq şəhid ailələrini tək buraxmadı. Bu dəfə izdiham Cəlləbada üst tutdu. Əminliklə söyləmək olar ki, bu qəhrəmanlar yüzlərlə, minlərlə digər qəhrəmanları yetişdirəcək. Nə qədər ki torpaqlarımız ermənilərin tapdağı altındadır. Mübarizlər, Fəridlər, Əhmədlər məğlub statusu ilə barışmayacaqlar. Onlar öz məqamlarını gözləyirlər. Və sonda, düşünsək ki, artıq sabahdan etibarən hicaba, azana, məhcidə yönəlmiş təzyiqlər bir anın içində aradan qalxacaq, sadəlövhlük etmiş olardıq. Bugün Azərbaycanın müəyyən çevrələrinə İslam əxlaqı, İslam dəyərləri, İslam mənəviyyəti sərf etmir. Nə qədər ki, bu çevrələr mövcuddur, problemlər də davam edəcək. Amma İslam məğlub olmaq üçün nazil olmayıb. O, mütləq qalib gələcək. Bunu Allah Taala da müqəddəs Quranda vəd edir. Biz isə Allaha inanırıq. Bəzi çevrələrdən və bəzi subyektlərdən fərqli olaraq. Hələlik bu qədər, yeni görüşlərə dək. Allah amanında.